Səxavətli padşah. Uzaq ölkələrdən birində çox zəngin bir padşah yaşayırmış. Bu padşah o qədər varlı, o qədər malik sahibi imiş ki, sərvətinin miqdarını özü belə bilmir, pullarını saydırmaq üçün xüsusi xidmətçilər tutarmış. Zəngin olmağın zəngindir bizim padşah. Digər ki, heç kimədə bir yararı yox o imiş. Ehtiyac sahiblərini vecinə almaz, onlara qol qanad gərməz, malını xeyir işlər üçün əslə xərcləməzmiş. Bir gün xəssiz padşah möhkəm xəstələnir. Elə möhkəm xəstələnir ki, günlərcə yataqda yatır, yemək yemək üçün belə ayağa qalxa bilmir. Gün-gündən saralıb solan padşahın yanına saray həkimləri, digər ölkələrdən alim həkimlər və bitki mütəxəssisləri yığılırlar. Xəstəliyin çarəsini tapmağa çalışırlar. Amma təəssüf ki, heç bir dərman xəstəliyi sağaltmır. Bir gün saraya çox yaşlı bir qadın gəlir. Qadının ilk baxışdan səbətdir. Təmiz və dürüst olduğu hiss olunurdu. Qapıdakı mühafizəçilər soruşdular. "Nənəcan, bu yaşda halınla nə işin var burada? Bir şey istəməyə gəlmisənsə, onu deyim ki, padşahımız çox xəstədir." Xəstə olmasa idi belə. Birinə bir şey verdiyini heç görən olmayıb. "Əbəs yerə əziyyət çəkmə." Yaşlı nənə: "Yox oğlum, bir şey istəməyə deyil, verməyə gəlmişəm." Padşahımızın dərmanı məndədədir. Ey. Bunları eşidən kimi mühafizəçilər onu dərhal içəri buraxı, padşahın hüzrərinə çıxardılar. Padşah güclə danışa bilərdi. Nənə, mənim xəstəliyim nədir? Həqiqəti bilirsən, təqər Həqiyyəti bilirsənsə xahiş edirəm, de. Dedi. Yaxşılı qadın padşaha yaxınlaşaraq, əyilib yavaşca qulağına: "Padşahım, sizin xəstəliyinizin adı xəssizlikdir." Padşah bir şey başa düşmədi. "Necə yəni?" deyə soruşdu. "Padşahım, xəssizlik də bir xəstəlikdir. Tək dərmanı da səxavətli olmaqdır." Sərvətinizdən ehtiyac sahiblərinə paylamağa başlayın. İnsanların xeyir dualarını aldıqda xəstəliyiniz də yavaş-yavaş sağalmağa başlayacaq. Padşah bu reseptə çox təəccübləndi, amma çaresiz olduğu üçün qəbul etdi. Vəzirini dərhal yanına çağırtdı. Əziz vəzirim, dərhal şəhərin ortasında böyük ocaqlar qalayın. 40 gün, 40 gecə ət bişirin, aş bişirin, xalqı qopalayın. Bu ölkədə yoxsu, ehtiyac sahibi heç kim qalmasın. Hər kəsin məndən məmnun qalması üçün nə lazımdırsa, hamısını edin. Nə qədər xərclə mə lazımdsa, çəkinmədən xərcləyin. Ancaq bəzir çox acıgöz biri idi. Padşahdakı bu dəyişiklikdən heç məmnun deyildi padşahın xəzinəsindən xərcləyərsə özünündəki asublayaacağını düşünürdü. Öz özünə deyinirdi. Ay Allah, belə şey olar. İnsanın bu qədər pul xərcləməsi heç düzgün deyil. Bütün sərvəti əriyib gedəcək. Padşahın tapşırdıqlarını etməyəcəm. O pullar ona lazım deyilsə, mənə lazımdır. Vəzir padşahın verdiyi qızılları öz kisəsinə qoydu. Beləcə Aradan bir neçə həftə keçdi. Padşah səhhətində heç bir irəliləyiş olmadığını görüb yaşlı nənəni yanına çağırtdı. "Nənə, ay nənə, bax hələ də xəstəyəm. Daha yaşlaşmamışam. Hənə Allahdır. İndi səni cəzalandırım." "Nənə, padşahım, nə qədər ki sizin ətrafınızda belə vəzirlər var?" Siz yaxşılaşmazsınız." deyərək hər yerindən qızıl zəyinət əşyaları tökülən vəzirə işarə etdi. Padşah xəstə olsa da, nənənin nə demək istədiyini dərhal anladı. Vəzirin aldığı maaşla bu qədər qırğızlı almaq təbii ki mümkün değildi. Padşah dərhal acgöz vəziri işindən azad etdi. O Könün xoşluğu ilə mal-mülkünü özü öz əlləri ilə paylamağa başladı. Verdikcə yaxşılaşdı, yaxşılaşdıqca daha da verdi. Qısa bir müddətdən sonra artıq ölkədə bir dənə də olsun ac və yoxsul insan qalmadı. Hər kəs padşahdan razı idi və onun üçün xeyir dualar edirdi. Bəs bizim yaşlı nənəmizə nə oldu deyə soruşursunuzsa, padşahın xahişlərini və təəkkidlərini geri çevirə bilməyib, başvəzir olmağı qəbul etdi. Onun ən güclü elmi və təcrübəsindən padşah da daxil olmaqla hər kəs artıqlaması ilə faydalanırdı. Nağılımız burada sona çatdı. Göydən çoxud çehlər töküldü. Biri sənin, biri məni, biri onu, biri bunu, qalanısa yer üzündəki bütün uşaqların. Nay-nay dedim, yata sasan. Qızıl gülə yata sasan. Qız Lay, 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 lay,